Ermənistan Rusiyaya qarşı pis heç nə etməyib. Ermənistan mediasının xəbərinə görə bu barədə hökumət başçısı görüntü paylaşıb. Görüntüdə Paşinyan Rusiya-Ermənistan münasibətlərindən danışıb. Rusiya ilə münasibətlərimizdə heç bir səhv etməmişik. Tərəfdaşlarımız yerinə yetirmədiyimiz hər hansı öhdəliyə işarə edə bilməz. Ancaq biz bunu edə bilərik. Biz haqlı suallar qaldırırıq və bu suallara əsaslı cavablar gözləyirik. Suallarımıza cavablar gələnə qədər münasibətlərdə gərginlik məsələsi həll olunmayacaq, deyə Paşinyan vurğulayıb.